Gəncə sakinlərinə şad xəbərimiz var. Belə ki, onları narahat edən daha bir problemin həllinə başlanılıb. Hündür mərtəbəli binalarda yaşayanların mənzillərinə əziyyətsiz qalxması bundan sonra əvvəlkindən də asan olacaq. Nəyin hesabına? Süjetdən biləcəksiniz. 30 il idi, bax, özümüz əziyyətini çəkirdik, qırılırdı, adam da qalırdı. Mən heç nə deyə bilmərəm, sağ olsun. Cinə bir belə şeyləri gətirib töküb düzəldir. Sakinlərin əziyyət çəkmədən mənzil başına çatması, istismar müddətini başa vuran liflərin dəyişdirilməsi hesabına mümkün olacaq. Sovet dönəmində istifadəyə verilən liflərin yenilənməsinə şəhərin Abbas Səhət qəsəbəsi 3-cü mikrorayon ərazisində bina 22A, 22B və 22V binalarında, Yeni Gəncə yaşayış massivində isə bina 20 və 21-dən başlanılıb. Belarus istehsalı olan liflər bir çox xüsusiyyətlərinə görə fərqlənir. Bu liflərin üstün cəhəti nədədir? Əvvəla liflər dözümlüdür. Təhlükəsiz iş rejimində işləyən liflərdir. Digər bir parametr, əgər indiyənə kimi Belarus Respublikasının istehsalı olan liflər saniyədə 0,100-ə 71 metr sürətlə hərəkət edirsə, yeni gələn liflərimiz, hal-hazırda gələn liflər saniyədə 1 metr saniyə sürəti ilə hərəkət edəcək. Yük götürməsi 400 kiloqram, 5 nəfərə hesablanıb. Şəhər və rayonlarda çox mənzilli binaların lift təsərrüfatının maddi-texniki bazasının möhkəmləndirilməsi ilə bağlı əlavə tədbirlər haqqında ölkə prezidentinin sərəncamına uyğun olaraq Gəncədə 35 çox mərtəbəli binada istismar müddətini başa vuran 92 lift yenilənəcək. Sərnişin lifti o deməkdir ki, bu liftdən yalnız sərnişinlər istifadə edə bilər. Yüklərin vurulmasından ötürü yük lifti deyirəm, belə bir lift var. Sərnişin liftinə ümumiyyətlə İnşaat materialları, kənd təsərrüfat məhsulları və digər abadanlıqmı, mexanizmamı qoyub qaldırmaq qəti qadağandır. Bu, istər qanunla, qanun buna yol vermir, digər tərəfdən qanunvericilik var, qanun var, inzibati xətalar məcəlləsi var, burada cərmələr də nəzərdə tutulur. Gəncədə yararsız hesab edilən 92 lift müasir tələblərə cavab verən qurğularla əvəzlənir. Yeni liflərin quraşdırılması bina sakinlərinin də sevincinə səbəb olub. Biz neçə ildir burada yaşayırıq, indiyənətən bu lift dəyişirilməyib, düzəməlli işləməyi də yoxdur, uşaqlarımız qalır, özümüz qalırıq. Usta gəlib çıxardan, atan saatlarla orada, elə bat, məsələ xəstəsi var, qocası var. İndi Allah canına sağlıq versin devlətimizin. Bizi yada salır, kömək eləyir, yardım eləyir, 9-cu etaja qalxmaq, düşmək çətin şeydir. Çox sağ olsun, yəni hamılıqca razıyıq. Bütün buranın sakinləri adından çox təşəkkür edirəm. Hazırda Gəncə Şəhər Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyinin balansında 201 lift istismardadır. Onlardan 126-sı 2006-2013-cü illərdə mərhələli olaraq dəyişdirilib. Elton Cabbarlı, Ceyhun İlbursoğlu, Gəncə.